Her vaxtınız xeyir olsun. Videoya hoş gelmişsiniz. Bu videoda size hamileliğin 7. ayına, yani 25, 26, 27 ve 28. haftalardan danışacağım. Hamileliğin 7. ayı ile birlikte artık biz hamileliğin son çetin dövrüne gelirik. Ümumiyyətlə hamileliğin gedişatına göre üç yere bölürler. En çetin dövr, ilk dövr, daha sonra orta dövr. Bu dövrü hamileliğin balayı belə adlandırırlar. Daha sonra ise hal-hazırda bizim olduğumuz dövr 7-8-9. Aylar, yani ağır son dövr. Neye göre bu dövr ağırdır, çetindir? Çünkü getdikcə karnımız büyür, bedenimizde olan qanın həcmi artır. Bununla da həm ayaqlarımıza çox yük düşür, belimizə yük düşür və ağrılar başlayır. Ümumiyyətlə, bütün bədən artıq yavaş-yavaş doğuma hazırlaşır. 22-ci həftədən etibarən artıq biz öz körpəmizin hərəkətlərini hiss etməyə başlamışıq. Bu həftələrdə isə daha da artır bu hərəkətlilik. Niyə? Çünki bu dövrdə bətnimizdə kifayət qədər yer var ki, körpə orada hərəkət eləsin, istədiyi kimi, istədiyi yerə geçsin, istədiyi yerə əl qol atsın. Bir müddətdən sonra kökələcək və yer qalmayacaq. Ona görə bu dövrdə hərəkətlər çox hiss edəcəksiniz. Bu sizə müəyyən qədər narahatlıq verə bilər, amma məncə eyni qədər də insana xoş təsirat bağışlayır. Əgər körpənizin hərəkətini 24 saat ərzində hiss eləməsəz, mütləq həkiminizə müraciət edin. Həkim demişkən, ümumiyyətlə, onsuz da hamiləliyin əvvəlindən bəri belə olmalıdır, amma son 3 ayda da mütləq həkiminizlə daim əlaqədə olun, daim ona geri dönüşlər eləyin, öz vəziyyətinizlə bağlı. Ona yazmaqdan çəkinməyin, narahat olmayın, konsultant həkimin işi budur, hər videomda qeyd edirəm. Ayda bir dəfə analizlər verilmək məsləhətlidir, yəni sidik və qan analizi, amma mən 7-ci aydan etibarən hər 21 gündə bir dəfə sidik və qan analizi verməyinizi məsləhət görərdim. Əgər təzyiqinizi də daim nəzarətdə altında saxlaya bilirsinizsə, bu da çox yaxşı olardı və çəkiniz. Təbii ki, bu dövrdə çəki onsuz da körpəyə görə artır. Biraz da biz çox yesək və bədən də pillənməyə meyilli olduğu üçün daha da çəkimiz artacaq. Bizə hamiləlik dövrü daha da əziyyətli gələcək. Ona görə də çəkiyimizə nəzarət etməliyik. Necə nəzarət edək? Həftədə bir dəfə tərəziyə çıxaq. Əgər normadan artıq çəki almışıqsa, bunu tez qarşısını almaq üçün gecələr yemək yeməyək, əgər acmışıqsa çox yüngül bir şeylər yeyək, gecə vaxtı şirniyyat yeməyək, ümumiyyətlə şirniyyat və karbohidrat yeməsə çox yaxşı olar. Gündəlik aralıqlarla 25-30 dəqiqəlik gəzintilər eləyək, hamilələr üçün olan yoga dərslərinə, fitness dərslərinə qoşulaq. Təbii ki, bu yerdə mən də qeyd edeyim ki, həm bel ağrısına, ayaq ağrılarına görə, ümumiyyətlə doğumun rahat keçməsinə görə, çəkiyə nəzarət üçün, əgər siz də kursa yazılmaq istəyirsinizsə, mənim hamilələr üçün olan onlayn yoga fitness dərslərinə qoşula bilərsiniz. 3 ayda video çəkmirdim kanala, bəs bu 3 ayda nə edirdim? Həmin bu 3 ayda öz kursumu daha da professionallaşdırdım, daha da sistemləşdirdim. Ona görə də əgər qeydiyyatdan keçmək istəyirsinizsə, aşağıda link yerləşdirmişəm, həmin Instagram hesabına daxil olursunuz, orada mənə direktdən mesaj göndərə bilərsiniz. Və mən sizinlə konsultasiya edəcəm, fərdi məşq planı hazırlayacağım, daha sonra isə dərslərimizə başlayabilirsiniz. Nəyə görə online kurs? Əslində, hamiləlik dövründə məsələn, üzgüçülük çox faydalıdır, amma təmizliklə əlaqəli olaraq biraz insan narahat olur. Ona görə də ən yaxşı odur ki, idman edəsən. Bəs qarda, qışda necə gedəsən? Məsələn, elə olur ki, çətin olur insana buradan evindən çıxıb harasa getmək. Hamilələr üçün olan online dərslər doğrudan da çox rahatdır. Son 3 ayda qarın nahiyəsi çox sürətlə böyüyür. Buna görə də yağlanmağa diqqət göstəririk. Bədənimizi nəmləndirməyə diqqət göstəririk. Digər videolarda da qeyd etmişəm. Dizdən yuxarı və dirsəkdən yuxarı bütün bədənimizi yağlayırıq. Qarın, bel, yan, budlar, qollar, sinə altı mütləq yağlanmalıdır ki, çat olmasın və doğuşdan sonra bizdə görüntü olaraq problem olmasın. Bu dövrdə həm də ayağımızda müəyyən ağrılar ola bilər. Çox vaxt deyilər, ayağım sudurqa tutdu filan, amma bu sudurqa deyil. Bununla bağlı mütləq həkiminizlə məsləhətləşin. Ola bilər ki, sizə kalsi yazsın və ya maqneziyum yazsın, amma bunu mütləq həkiminizlə məsləhətləşin daha sonra. Əgər bu ağrılar gecə tutursa, onda yanınızda yoldaşınızı oyatmalı olacaqsınız. Yoldaşınız tutsun daban hissədən, yəni bir əlin içində dabanınız olur, pəncəniz isə bu əlində olur, digər əlində.
dabanı özünə tərəf, pəncəni sizə tərəf çəkdikdən sonra artıq sizin bu ağrınız tamamilə gedəcək. Əgər bu dövrdə sizin yorğunluğunuz və şişkinliyiniz çoxdursa, yeni həkimə müraciət edin. Ola bilər ki, müəyyən qida əlavəsi sizə versin və ya müəyyən məsləhətlər görsün. Bunun səbəbi müxtəlif ola bilər. Ona görə mən videoda bununla bağlı bir şey deyə bilmirəm ki, sizdə şişkinlik varsa falan şey edin. Yəni səbəbi müxtəlif olan şeylərin burada çarəsini deyə bilmirəm. Çünki hələ də başqa cür ola bilər və hər kəsin bunu aradan qaldırma yöntəmi tamam fərqli ola bilər. Qorxmayın və narahat olmayın. 7-ci ayda ürək getməsi də ola bilər, baş gicəllənməsi də ola bilər. Ona görə bu dövrdə çalışın ki, çox da tək qalmayasınız. Yolla gedərkən və özünüzü biraz narahat hiss edirsinizsə, çox da tək çölə çıxmayasınız. Özünüzə bu dövrdə biraz fikir verəsiniz. Əvvəlcədən ehtiyatlı davranasınız. Qarnımızın sürətlə böyüməsi və bədəndəki qan kütləsinin artması ilə varikoz yarana bilər bu aylarda. Varikozla bağlı videom var, keçib onu izləyə bilərsiniz. Amma bu videoda qeyd etdim ki, varikoza qarşı tədbirlər nə edə bilərsiniz? Varikoza qarşı corablar geyinə bilərsiniz. Çox ayaq üstə durmaq və ya çox oturmaq olmaz. Gündəlik 2-3 dəfə 20-25 dəqiqəlik gəzinti edə bilərsiniz orta sürətdə. Bundan əlavə gündə 3-4 dəfə ayaqlarınızı yuxarı qaldırıb 15 dəqiqəlik fasilələr verə bilərsiniz. Ayaq yuxarıda, özünüz biraz aşağıda uzanmaq şərti ilə. Bu aylarda stresdən uzaq durmaq çox vacibdir. Təbii ki, bunu demək asan, həyata keçirmək isə çətindir. Ona görə bunu bilməyiniz məncə kifayət edir ki, stresdən uzaq olmaq lazımdır. Çünki hər bir ana həm özü, həm də körpəsi üçün ən yaxşısını istəyir. Mən əminəm ki, stresdən uzaq durmaq üçün əlinizdən gələni eləyəcəksiniz. Amma edə bilmirsinizsə, yenə həkiminizlə məsləhətləşin. Ola bilər ki, onun sizə bu barədə tövsiyələri olsun. 7-ci ayın sonlarına doğru sinədən ağ və ya şəffaf rəngli maya axa bilər. Bu, bizim süd vəzlərimizin artıq süd vermə dövrünə özünü hazırlaması ilə əlaqədardır. Əgər sizdə bu daha çoxdursa, ən çox da yemək yedikdən sonra olur. Yemək yediyiniz anda görürsünüz ki, bir də sizin geyiminiz batıb. Bu zaman... Əgər sizdə də belədirsə, onda sinə üçün pedlərdən istifadə edə bilərsiniz. Bundan əlavə, əgər körpənizə süd verməyi düşünürsünüzsə, onda elə 7-ci ayın sonlarından etibarən sinə ucu üçün nəzərdə tutulmuş kremlərdən istifadə edin. Bu sinə dərisinin elastikliyini artıracaq ki, siz süd verdiyiniz dövrdə sinə ucu qanamasın, incinməsin, dərisində problemlər yaranmasın. Amma bu kremi istifadə edəndə çalışın ki, çox masaj eləməyəsiniz. Ümumiyyətlə kremi götürdünüz və bir dəfə iki toxunuşla çəkəsiz ifsiyo. Çünki sinə ucunu çox oynatmaq doğumu başlada bilər. Ona görə də çalışın ki, bu hərəkətlərdən qaçasız. Əslində, mən məsləhət görərdim ki, 14-cü, 15-ci həftələrdən doğuma hazırlıq başlasın. Amma doğuma hazırlıq üçün bu dövrdə gözləyənlər var. Xarici ölkələrdə, hətta qonşu Türkiyədə belə doğuma hazırlıq kurslarına getmək artıq normal haldır. Hər kəs gedir, belə bir mədəniyyət yaranıb. Amma Azərbaycanda hələ bu yaranmayıb. Düzdür, mən də bir doğuma hazırlıq kursu açacağım, amma hələ ki açmamışam. Ona görə də məsləhətxananızdan və həkiminizin işlədiyi xəstəxanadan soruşa bilərsiniz ki, harda siz doğuma hazırlıq kursu keçə bilərsiniz. Burada siz həm doğumdan əvvəlki vəziyyət, doğum anında nə etməli, doğum anında özünüzü necə aparmalı, doğum anındakı nəfəs texnikası, stresə düşməmək üçün nə etmək lazımdır, doğuşdan sonraki vəziyyətlə bağlı sizə məlumat veriləcək, öyrənəcəksiniz. Həmçinin müəyyənləşdirəcəksiniz ki, siz təbii doğuşla dünyaya uşaq gətirəcəksiniz, yoxsa kesəriyyə əməliyyatı ilə. Mən də təbii doğuşun tərəfdarıyam. Əgər sizin bədəniniz buna imkan verirsə, heç bir xəstəliyiniz yoxdursa, doğuşdan sonra problem yaranmayacaqsa, təbii ki, təbii doğuş ən gözəldir. Belə 7-ci ay barəsində danışdıq. Ümid edirəm ki, faydalı və yararlı oldu. Özünüzə yaxşı baxın, sağlıqla və gözəlliklə qalın.